Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək Səhiyyə xəbərlərimizə. Səhərimi bir mesajla açdım və Türkiyəli həkim Azərbaycanda olunan bir əməliyyatı tərifləyirdi. 5 aylıq uşağın həyatını xilas eləyən Baku City Hospitalın baş həkimi Ruslan Əliyev və komandasının gördüyü işdən həkim o qədər heyrətə gəlmişdi ki, deyirdi ki, dünyanın bütün tibb ədəbiyyatlarına bu əməliyyat mütləq daxil olacaq. Və hətta belə bir söz də işlətdi ki, bu cür əməliyyatda bütün ölkənin, bütün Azərbaycanın kütləvi informasiya vasitələri olmalı idi. Bunu bütün informasiya vasitələri yaymalı idi, çünki doğrudan da tarixi bir əməliyyatdır. Ümid edirəm ki, bizim bu xəbərimizdən sonra bizim digər kütləvi informasiya vasitələrində çalışan həmkarlarımız da xəbəri paylaşacaqlar. Çünki hər kəs övladının xilas olmağı üçün çox peşəkar bir həkimin var olmağından xəbərdar olmalıdır. Biz isə Baku City Hospitalın baş həkimi Ruslan Əliyevi təbrik edirik. Bu ilk dəfə deyil ki, onun haqqında xəbər hazırlayırıq. Doğrudan da ölkəmizdə, hətta dünyada nadir olan savadlı və peşəkar mütəxəssislərdəndir. Baku City Hospitalın baş həkimi Ruslan Əliyev Azərbaycanda ilk dəfə həyata keçirilən nadir əməliyyatı uğurla başa vurub. İnvaziv radioloq 5 aylıq körpənin həyatını xilas edib. Kompüter tomografiya müayinəsindən sonra 10 kg çəkisi olan körpəyə beyindəki zəifləmiş qan damarının qabarlaşması və balonlaşması, yəni beyin anevrizması diaqnozu qoyulub. Koma vəziyyətində olan 5 aylıq körpənin əməliyyatı 2 saata yaxın davam edib. 12 il sonra dünyaya gələn körpənin vəziyyəti əməliyyatdan sonra normal stabildir. Əməliyyat haqqında xəbərlər artıq ölkəmizdən kənarda əks səda verib. 5 aylıq bir çocuğa bunu yapa biləcək doktor sayısı dünya literatüründə çok az. Belki 100 tanedir. Helal olsun. Ama akımı oradan verip de stenti o şekilde koyması herkesin harcı değil. Erişkin yeteneğine sahip bir adamın pediatriye dokunması hakikaten bir şey diyemiyorum. Bunu oradaki ne televizyondu bilmem kanaldı falan filan hepsinin gelmesi gerekiyordu. Bu çok önemli bir vaka. Literatüre girecek bir şey. Nasıl oraya entegre etti onu da merak ediyorum. Onu ben anlarda konuşurum diye. Cesaret edip de bu işi yapmak helal olsun. Qeyd edək ki, invaziv radioloq Ruslan Əliyev Baku City Hospitalın baş həkimidir və belə əməliyyatı ölkəmizdə ilk dəfə həyata keçirir. Dünya Səhiyyə Təşkilatı yenə narahatlıq doğuran bir açıqlama verib. Məsələ burasındadır ki, indi də vəba xəstəliyinin sayı artır. Statistik göstəricilər illik vəba ölümlərinin artdığını göstərib. Ümumdünya Səhiyyə Təşkilatı 2023-cü il üçün vəbaya yoluxma və ölüm hallarının sayının artdığını göstərən qlobal statistikanı açıqlayıb. 2022-ci illə müqayisədə 2023-cü ildə vəbaya yoluxma hallarının sayı 13%, ölüm halları isə 71% artıb. Qarşısı alına bilinən və asanlıqla müalicə olunan xəstəlikdən keçən il 4000-dən çox insan dünyasını dəyişib. Uşaqlar arasında qeydə alınan yoluxma hallarının 38%-i 5 yaşa qədər olub. Qeyd edək ki, vəba çirklənmiş qida və su vasitəsilə yayılan kəskin bağırsaq infeksiyasıdır. Münaqişə, iqlim dəyişikliyi, çirkli su və kanalizasiyanın olmaması, yoxsulluq, təbii fəlakətlər səbəbindən əhalinin yer dəyişməsi vəba epidemiyalarının artmasına səbəb olub. İlkin məlumatlar göstərir ki, qlobal vəba böhranı 2024-cü ilə qədər davam edəcək və bu ildə bildirilən yoluxmaların sayı keçən ilin eyni dövrü ilə müqayisədə daha az olsa da, avqustun 22-sinə bütün qitələrdə 242 mindən çox hadisə və 2400 ölüm halı artıq üstə bildirilib. UNICEF Şimali Koreyadakı uşaqları və hamilələri peyvəndləmək üçün dəstək olmağını açıqlayıb. Baxaq görək, niyə peyvəndləyirlər, nədən peyvəndləyirlər?
UNICEF-in dəstəyi ilə başlanılan kampaniya çərçivəsində Şimali Koreyada yaşayan 800 min uşaq və 120 min hamilə qadının yoluxucu xəstəliklərə qarşı peyvənd ediləcəyi bildirilib. COVID-19 epidemiyasından sonra ölkədə sərt tədbirlər nəticəsində əhali peyvənd etməkdə çətinlik çəkib və minlərlə uşaq ölümcül xəstəliklərə yoluxma riski ilə üzləşib. Açıqlamada qeyd olunub ki, UNICEF Şimali Koreyaya ümumilikdə 4 milyon dozadan çox vacib vaksinlərin çatdırılmasına kömək edib. Bu vaksinlərin 2 milyon dozası əlavə peyvənd kampaniyasında istifadə olunacaq. Qalan peyvəndlər isə immunizasiya proqramlarına dəstək məqsədi ilə ölkə üzrə sağlamlıq mərkəzlərinə göndəriləcək. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun Şimali Koreya üzrə sözçüsü bildirib ki, bu kampaniya ölkədəki hər bir uşağa peyvənd vurulması və onların xəstəliklərdən qorunması səylərində vacib bir mərhələdir. Azərbaycandakı həkimin uğurlu əməliyyatı haqqında danışdıq. İndi isə Amerikada həkimin səhvən necə qaraciyər çıxartdığı haqqında sujet izləyəcəksiniz. Üzr istəməyi isə qəbahətindən də böyükdür. Çox dəhşətli xəbərdə birlikdə baxaq. Amerika Birləşmiş Ştatının Florida ştatında 70 yaşlı Bill Brain sağlamlıq şikayətləri ilə klinikaya müraciət edib və həkimlər onu əməliyyata göndərib. Əməliyyat zamanı cərrah səhvən xəstənin dalağı əvəzinə qaraciyəri qanla təmin edən əsas damarlarını kəsib. Nəticədə xəstə çox miqdarda qan itirərək dünyasını dəyişib. Öz səhvini görməyən həkim dalağın zədələndiyini, normal ölçüsündən 4 dəfə böyük olduğunu və xəstənin bədəninin digər tərəfinə keçdiyini deyib. İndi pasientin həyat yoldaşı məhkəməyə müraciət etmək niyyətindədir. O, cərrahın məsuliyyətə cəlb edilməsini istəyir və həkimin onun həyat yoldaşını öldürdüyünü iddia edir. Siqaret çəkənlər və diabet xəstələri ümumiyyətlə telefondan uzaq olmalıdırlar. Digər insanlar təbii ki, gecə telefonun yanında saxlamamalıdır. Bu barədə iPhone şirkətinin özü çox böyük səs doğuracaq məlumat vermişdi ki, bizim telefonları gecə yatanda yanınızda saxlamayın. Amma bu dəfə olan araşdırma isə sübut eləyib ki, məhz diabet xəstələri və siqaret çəkənlər telefonları yanında saxlayanda hansı xəstəliklər baş verir? Yeni bir araşdırma müntəzəm cib telefonu istifadəsinin xüsusilə siqaret çəkənlərdə və diabetli insanlarda ürək-damar xəstəlikləri riskini artırdığını müəyyən edib. Bundan əlavə, yuxusuzluq, psixoloji stres və nevrotiklik də müşahidə olunduğu açıqlanıb. Canadian Journal of Cardiology da dərc edilən tədqiqatda qeyd olunub ki, mobil telefonlar tərəfindən yayılan radio tezlilik elektromaqnit sahələri hipotaloma hipofiz adrenal oxunun tənzimləmə sisteminin pozulmasına, iltihabı reaksiyasına və stresə səbəb olur. Buna görə də ürək və qan damarları kimi müxtəlif orqanlara təsir edir. Tədqiqatda Böyük Britaniya Biobankında məlumatları olan 444.027 nəfər iştirak edib. Tədqiqatın nəticəsini 12 illik orta izləmə müddətində sadalanan xəstəliklərlə əlaqəli xəstəxana və ölüm qeydlərindən istifadə edərək insult, koronar arteriya xəstəliyi, arterial fibrasiya və ürək çatışmazlığı barədə məlumatlar formalaşıb. Saç düzləşdirici maddələrin tərkibində elə bir komponent var ki, qadınların sağlamlığına ziyandır və üstəlik xərçəng yaradır. Bununla bağlı Ərzaq və Qida Təhlükəsizliyi İdarəsinə şikayət olunub və onlar məhz bu preparatla bağlı qərar qəbul edəcəklərini bildiriblər. Lakin ötən ildən bəri aydan aya ertələnən bu qərarın səbəbi nədir, hələ də bilinmir. Detallara baxaq. Kongresdəki qadınlar saç düzləşdirici kimyəvi maddələrin qadağan edilməsi təklifini niyə gecikdirdiyini öyrənmək üçün Amerika Ərzaq və Dərman İdarəsinə təzyiq edir. Nümayəndələr Ayanna Presley, Shante Brown və Newsy Velasquez komissarından aylarla davam edən gecikmənin səbəblərini açıqlamağını tələb edir. Daha çox qara dərli xanımların istifadə etdiyi bu saç düzləşdiricilərinin tərkibində formaldehid maddəsinin olması sağlamlığa zərərdir və xərçəng yaratma riski yüksəkdir. Belə olduğu halda niyə qurum qadağa haqqında qərarı ertəliyir deyə xanımların etiraz məktubunda deyilir. Xatırladaq ki, Amerika Ərzaq və Dərman İdarəsi xəbərdarlığı 2023-cü ildə etsə də, son qərarı əvvəlcə aprel, daha sonra iyul, nəhayətdə isə sentyabra ertələyib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytına da daxil olmağı unutmayın. Orada çox maraqlı tibb və səhiyyə xəbərləri oxuya bilərsiniz. Eyni zamanda xatırladım ki, xəbərlərimizin baş sponsoru Baku City Hospitaldır.
Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.